Hər vaxtınız xeyir, kanalımıza xoş gəldiniz. Bugün kanalımızda asan üsulla içərisi bol şokoladlı, yup-yumuşaq pambıq kimi mini keks hazırlayacağım. Keksi hazırlamaq üçün əvvəlcə qabın içərisinə bir stəkan şəkər əlavə edirəm. 3 ədəd yumurta əlavə edirəm. Qeyd edim ki, yumurtalar otaq temperaturunda olmalıdır. Çırpıcı ilə azacıq çalıram. Çox çalmağa ehtiyac yoxdur. Çaldığım kütlənin üzərinə yarım stəkan duru yağ. Bir stəkan qatıq əlavə edirəm. Qatığı bir qutu az yağlı xama ilə də əvəz etmək olar. Yenidən çırpıcı ilə qarışdırıram. Üzərinə 2 stəkan yarım un, 1 paket vanil, 1 paket qabartma tozu əlavə edirəm. Əgər sonradan xəmir sıyıq olarsa, onun miqdarını artıra bilərsiniz. Yenidən çırpıcı ilə qarışdırıram. Hazır xəmir çox sıyıq olduğu üçün üzərinə 2 xörək qaşığı da yenidən un əlavə edirəm. Yumurtanın böyük və kiçikliyindən asılı olaraq onun miqdarı dəyişə bilər. Hazır kütlə bu qatılıqda olmalıdır. Pişirmək üçün silikon qablar götürmüşəm. İçərisinə bu qaydada hazır pişirmə kağızı yerləşdirmişəm. Qeyd edim ki, birbaşa silikon qabın içərisində də keks hazırlamaq olar. Keksin içərisinə əlavə etmək üçün hazır şokolad yağı götürmüşəm. Əvvəlcə qabların içərisinə biraz xəmirdən əlavə edirəm. Xəmirin üzərindən çay qaşığının ucunda şokolad yağı əlavə edirəm. Qeyd edim ki, evdə şokolad yağı yoxdursa, onu hazır pletka şokoladla da əvəz etmək olar. Şokolad yağının üzərindən yenidən xəmir əlavə edirəm. Qəlibləri xəmirlə çox doldurmuram. İçərisində bir barmaq yerləşəcək qədər yer qalmalıdır. 180-200 dərəcəlik sobada mini keksləri pişirmək olar. Bişənə yaxın ventilyasiya düyməsində işə salıb, o qaydada da pişirə bilərsiniz. Üzəri bu cür qızardıqda sobadan götürürəm. Görürsünüz, çox gözəl qabarıbdır. Sonda içərisində bölüb sizə göstərəcəm. Həqiqətən də mükəmməl bir keks alınıb. Marketdə satılanlardan qat-qat ləzzətli, dadlı mini kekslər alınıb. Şokolad bu keksə xüsusi dad verib, ona görə də hər kəsə bu üsulu mütləq sınamağı tövsiyə edirəm. Videolarımızı izləyərkən bəyənməyi, kanalımıza abunə deyilsinizsə, abunə olmağı unutmayın. Hazırlayacaq olanlara nuş olsun.